Dünən federal ehtiyatlar sistemi uçot dərəcəsini 75 baza bəndi artıraraq 1,50, 1,75% aralığına çatdırdı. Bu 1994-cü ildən bəri ən yüksək artımdır. Federal ehtiyatlar sistemin sədri Jerome Powell uçot stavkasının növbəti ayda da yenidən artırılacağını istisna etməyib. İqtisadçı deputat Vüqar Bayramov bununla bağlı bildirib. İnflyasiyasını tənzimləmək üçün federal ehtiyatlar sistemi uçot stavkasını yüksətməkdə israrlı görsənir. Ekspertlər uçot dərəcəsinin ilin sonuna dək daha 175 baza bəndi artıraraq 3,4% çatdırılacağını bildirirlər. Federal ehtiyatlar sistemi bu il 2%-lik inflasiya hədəfləsə də aprel ayında 12 aylık qiymət artımı səviyyəsi 6,3% dək yüksəlib. Bu son 40 ildə Amerika Birləşmiş Ştatlarında ən yüksək inflasiya göstəricisidir. Digər tərəfdən Birləşmiş Ştatlar ümumi daxili məhsulda artım 2,8% proqnoza qarşı 1,7% olub. Bütün bunlar federal ehtiyatlar sisteminin kəskin dərəcə artımlarına getməyə məcbur edib. Federal ehtiyatlar sistemində uçot stavkasının artmamışdan öncə, hətta dərəcənin yüksələcəyi ilə bağlı xəbərlər yayılandan sonra birjalar buna reaksiya verdi. Təbii ki, ən çox verilən sual ənənəvidir. Dünya bazarında dollar kəskin bahalaşacaqmı? Artıq dollar əksər səbət valyutalarına nisbətən möhkəmlənib. Ötən həftə özünə gələn Avropa pulu yenidən dollara qarşı ucuzlaşaraq 1 avro 1,4 dollara dək dəyər itirib. Əksər aparıcı valyutalar dollara nisbətən dəyər itirsələr də Amerika Birləşmiş Ştatlarının birjalarındakı aktivlik müşahidə olunur. Deputat əlavə edib ki, manatın məzənnəsinə gəldikdə isə kursa təsir göstərən əsas iqtisadi faktorlar ölkəyə daxil olan valyutanın həcmi, eyni zamanda Dövlət Neft Fondu tərəfindən hərraca çıxarılan valyutanın məbləğidir. Valyutaya olan tələbin əhəmiyyət hissəsi Neft Fondu tərəfindən ödənilir. Bu baxımdan neft fondunun hərraca çıxartdığı vasitələrin həcmi dollara olan tələbin ödənilməsindən çox önəmlidir. Bu da təbii ki, manatın məzənnəsi baxımından vacib hesab olunur. Təbii ki, xarici ticarət tərəfdaşlarımızdan milli valyutaların məzənnəsindəki dəyişikliklər də iqtisadi faktorlardan biridir. Bütün bunlar isə yanaşı praktika olaraq manatın məzənnəsi birbaşa Azərbaycan Mərkəzi Bankının qərarından asılıdır. Mərkəzi Bank prosesə birbaşa intervensiya etmək imkanlarını qoruyub saxlayır. Ona görə də manatın məzənnəsinin necə dəyişməsi birbaşa Azərbaycan Mərkəzi Bankının mövqeyindən asılı olacaq. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zınqrovuna tıklamağınızı xayiş edirik.